Bir neçə gün əvvəl sosial şəbəkələrdə Qarabağ qaziləri ilə SOCAR-ın mühafizəçiləri arasında yaşanmış insidentin görüntüləri yayınlanmışdı, video görüntüləri vardı və mən də bu hadisəni araşdırmaqdan ötürü söz gedən yerə baş çəkdim. Söz gedən hadisə yeri baş çəkən zaman 30-a yaxın SOCAR-ın idmançı görünüşdə olan, 1.80 boylarında olan mühafizəçiləri ilə qarşılaşdım və o mühafizəçilərin video kadra çəkdim, bu soruşdum, bura nəyə gəlmişsiniz? Heç bir sualınıza cavab vermədilər və mən ərazidə çəkiliş apardıqdan zaman, qutardıqdan sonra, Qarabağ qazilərinlə müsahibə aldıqdan sonra geri qayıdırdım evimə. Evimə geri qayıtmaq istəyən zaman körpünün altında SOCAR-ın əməkdaşları mənə hücum elədilər üstümə, jurnalist əmkarımın üstünə hücum elədilər. Mən canlı yayım açdım və canlı yayımdan internetə düşdü görüntülər. Və məni döydülər, diqqət etsəz gözümün altında izi qalıb, açıq şəkildə görsənir. Məni döydülər, təhqir elədilər və mənə məxsus olan mobil telefonu, 1.8 Lite marka mobil telefonu əlimdən alıblar. Hansı ki, o telefonda hadisə ilə bağlı digər görüntülər də vardı. İndi üstümə hadisənin üstündən 6 saata yaxın vaxt keçib, hələ də mənim mobil telefonum harada olduğu bilinmir. Rövnəqin qoççuları, qoç dəstəsi mənə döyüb telefonumu əlimdən alıblar, çantamı əlimdən alıblar və onların üçün də çox önəmli fayalları vardı və heç yerləri göstərmirlər. Neçə saatda 6-cı polis bölməsindəyik, Binəqədi ərazisində. Burada bizə səhər tezdən gələndən təminat veriblər ki, bəs sizin telefonunuz tapılacaq, telefonlarınız geri qaytarılacaq, çantanız geri qaytarılacaq. Amma heç nə iş görmürlər. Burada sadəcə olaraq bizim vaxtımızı öldürürlər, vaxtımız gedir, neçə saatdir mən telefonsuz qalmışam. Telefonumun içində çox önəmli video görüntülər vardı. Hansı ki, bu görüntülər hadisəni, baş vermiş insidenti daha aydın şəkildə görməyimizə yardımcı olacaqdı. Və bu görüntülərdə SOCAR-ın qoçularının, Rövnəq Abdullayevin qoçularının jurnalistlərə qarşı, Qarabağ qazilərinə qarşı elədiklər vəhşi hərəkətlərini, heyvan kimi üstümüzə cummalarını kadrlar var. İnternetdə yayınlanıb sadəcə 7 saniyəlik video və 31 saniyəlik video və hadisə bundan ibarət deyil. SOCAR-ın qoçuları, şillə vuranları, Rövnəq Abdullayevin şillə vuranları əllərinə taxtalarla hücum ediblər Qarabağ qazilərinin üstünə. Mən şəxsən əllərindən qaçmaq istəyirdim. Düz məni tutub, yenə yıxıb, məni döyməyə başladılar. Gözümün altısı qaraltısı buradadır. Mənim halım pisləşmişdi. Neçə saat polis bölməsində gözləmişəm. Və indi en azından Daxili İşlər Nazirliyi heç bir bəyanat verməyib jurnalistlərlə bağlı. Heç bir araşdırma aparmayıb. Bizə Daxili İşlər Nazirliyi heç bir əməkdaşı yaxınlaşıb. Bizimlə maraqlanmayıb, sadəcə olaraq quru izahatımızı alıb qoyublar qırağa. Mənə maraq gəldi ki, Daxili İşlər Nazirliyinin nə maraq var bu işdə ki, jurnalistlər gəlib maraqlanmırlar. Yaxud da ki, Qarabağ qazilərini fövqəladə hal elan eləyib, problemi araşdırmırlar. Neçə saatlardır, mənim telefonum haradadır. Bilinir kim deyib, SOCAR-ın qoçular, şillə vuranları, özlərinin mühafizəsi kim təqdim edir. Bunların yeri bilinir, ərazisi bilinir. Niyə gəlib müdaxilə eləmirlər? Telefonumu niyə qaytarmadılar? Nə maraq, polisinin nə marağı var? Bizim telefonlarımız geri qaytarılmır. Neçə saatdir biz bölmədə gözləyirik? Heç nə də deyilmir. Nə marağı var? Mənə maraqlıdır. Rövnəq Abdullayev çıxıb, bizimlə niyə maraqlanmır? Onun müavinləri, İTATÖK müavini var, 10-dən 15 dən müavini var. Hər əraziyə bir müavin təyin edir. O müavinlər cəhə biz bilmir ki, neçə saatdir polis bölməsinin də gözləyirik. Xeyr ola bizlə gəlib maraqlanmırlar. Bizim telefonumuzu niyə vermirlər? Nə marağınız var? Hara qoymuşsunuz telefonlarınızı? Hara tullamışsınız? Məqsədiniz nədir sizin bu jurnalistlərin üstünə hücum eləməkdə? Baxıram, mətbuatda açıqlama veriblər ki, bəs SOCAR-ın işçiləri yaralanıblar, bıçaq zədəsi alıblar, başları yarılıb. Yarılıb, bəs SOCAR-ın işçilərin görə ki, günahı yoxdur. SOCAR-ın işçilərin günahı yoxdursa, jurnalistlərin üstünə niyə hücum eləyirlər? Jurnalistlərin peşə fəaliyyətlərinə niyə maneçilik törədirlər? Bəs deyək, Qarabağ qazilərin üstlərinə hücum eləyib, tamam,
Bəs onda biz çəkərdik, yəni niyə maraqlarına var ki, görünməsin. Bizə də əl qaldıran, jurnalistlərə jiletlə əl qaldıran, qoçular, şillə vuranlar. Bunlara kim ixtiyar verib bunu? Gör Qarabağ qazilərinə ne edir?